Türkiyədə söndürülən yangın ocaqlarının yenidən alovlanmasının səbəbləri ilə bağlı ilginc versiyalar səsləndirilir. Hadisə yerində olan yangın söndürənlərdən əldə olunan məlumatlara görə, passiv yangın ocaqlarının yenidən alovlanmasının səbəbkarı meşədə və ya yaxınlıqdakı ərazidə gizlənən PKK terrorçulardır. Məlumata görə, terrorçular söndürülmüş ərazilərdə yenidən yangın ocaqları yaratmaqla Türkiyənin işini çətinə salmaq istəyir. Sosial şam maddələr var. Yangın söndürüldükdən sonra yenidən PKK-çılar həmin maddələri ora tökür və yangın yenidən qızışır. Bundan sonra isə ya etibarlı, təhlükəsiz yerdə gizlənirlər, ya da bunu gecə edib aradan çıxırlar. Alışma ard-arda baş verir. Nəticədə ətrafda istilik yaranır və meşənin yanmayan talalarını da alov bürüyür. Adiyyatı qurumlar da bilmir ki, onlarla mücadilə aparsın, yoxsa yangını söndürsünlər, deyə məlumatda bildirilir. Qeyd edək ki, bununla bağlı Türkiyə mediasında da analoji fikirlər səsləndirilir.